sesi. 102.7 FM. Efirdə gündəlik verilişidir, studiyada Bəxtiyar Əsənovdur. Fransa Azərbaycana qarşı növbəti dəfə təxribatı əl ataraq Qarabağa humanitar yük göndərib. Azərbaycan tərəfi ilə razılaşdırılmayan bu addımın qarşısı Laçın sərhəd buraxılış məntəqəsində alınıb. Nəticədə Fransanın humanitar yükü Azərbaycan ərazisinə buraxılmayıb. Məsələ burasındadır ki, Azərbaycanın hər hansı bölgəsində humanitar böhran yaşanmır və bununla bağlı heç bir ölkəyə müraciət də olunmayıb. Qeyd edək ki, ötən gün Parisin meri An Hidalgo'nun və Strasburg meri Janna Barsegyanın müşayiəti ilə İravandan humanitar yüklə dolu 10 maşın Laçın sərhədinə gəlib. Qarabağda humanitar yardım şousu yaratmağa çalışan Fransanın əsl məqsədi nədir? Məhz bununla bağlı politolog Məhəmməd Əsədullahzadənin fikirlərini eşidəcəyik. Məhəmməd müəllim, vaxtınız xeyir. Məhəmməd müəllim? Eşidirəm. Məhəmməd müəllim, Fransa humanitar fəlakət, humanitar böhran adı altında nə kimi məkirli oyunlar oynayır? İstərdim ilkin olaraq bununla bağlı sizin fikirlərinizi eşidək. Ümumiyyətlə Fransanın humanitar şu misiyası, ümumiyyətlə bu humanitar şuosu konkret olaraq Cənubi Qafqazda öz görsəsi bölgeyini güçləndirmək və regionda mövcəmlənməkdir. Ermənistan əlinə və buradakı separatçı terrorçuların əlinə və ona da humanitar yol dolu gedirərək pərdə arxası bu kimi təxribatçı siyasət ortaya qoyub. Ümumiyyətlə, Fransanın beynəlxalq müstəvidə getdikcə dörd siyasi mövqeləri zəifləyir və bu kontekstdə Fransa Prezidenti Macron çalışır ki, Cənubi Qafqazda İkinci Qarabağ müharibəsindən sonra formalaşmış geosiyasi nizamda Fransanın mövqeyini gücləndirsin. Və buna da çox uğursuz bir proseslə başladı. Çünki niyə? Çünki Azərbaycan öz ərazi bütövlüyünü təmin edir və Azərbaycan konkret olaraq regionda geosiyasi nizam yarandı və bu siyasi nizamda sülhü və təhlükəsizliyi özündə ehtiva edir. Həmçinin Ermənistanla üsul danışıqlar apardılar. Belə olan təqdirdə Fransa hakimiyyəti bir qrup erməni lobbisinin diktəsi ilə regionda prosesi sabotaj etməyə çalışır. Qeyd etdiyim kimi Fransa hakimiyyəti burada həm erməni lobbisinə xoş etmək, həmçinin Cənubi Qafqazda mövqeyləri gücləndirməyə çalışır. Qeyd edim ki, Fransa Prezidenti Emmanuel Macron'un Afrika, Aralıq Dəniz və digər dünyada apardığı siyasət necə uğursuzluğa uğradısa, iflasa uğradısa, məhz Cənubi Qafqazda da artıq iflasa uğradı. Məhz Fransanın bu yük maşınları göndərməsi əlbəttə ki, bu şoudur. Burada Azərbaycana beynəlxalq təcrübəni formalaşdırmasına, həmçinin Ermənistan və Azərbaycan arasında sülh müqaviləsini bağlamamasına nail olmaqdır. Əlbəttə ki, burada göründüyü kimi apardığıları qeyri-konstitutiv siyasət nəticəsində nail ola bilmədilər. Məhəmməd müəllim, belə bir sual yaranır ki, əgər Qarabağda həqiqətən də humanitar fəlakət varsa, o zaman nə üçün Azərbaycanın göndərdiyi yüklər qəbul edilmir və Azərbaycan nümayəndələrinə həmin ərazidə vəziyyətlə tanış olmağa şərait yaradılmır? Ümumiyyətlə, həm Fransada, həmçinin Ermənistanda digər müəyyən təxribatçı dəlməkçiləri çox yaxşı bilir ki, Qarabağ iqtisadi rayonində yaşayan erməni mənşəli Azərbaycan vətəndaşlarında hər hansı bir humanitar böhran yoxdur. Və bu ermənilərin öz ənənəvi xislətidir. Müəyyən proqres siyasi kim oyunlarını həyata keçirmək üçün gəh dırnaqarası soyqırım siyasətini ortaya atınma, gəh da bu dırnaqarası humanitar şov, humanitar böhran terminindən istifadə edirlər və bunun da pərdə arxasında
öz çirkin siyasi oylarını həyata keçirməkdir. Heç bir Xankəndi, Ağdərədə, həmin ətrafda yaşayan ərazilərdə ermənilərin hər hansı bir sosial problemləri qarşısında yoxdur. Əgər belə bir problem olsaydı, Fransa ilə Ermənistan da özü Azərbaycana rəsmi şəkildə müraciət edərdilər, xahiş edərdilər, elçiləri keçirilməsini rəsmi şəkildə Azərbaycan dövlət nəzarəti altında, Azərbaycan dövlətinə razı başlasında ola bilərdi. Amma göründüyü kimi, nə Ermənistan, nə Fransa elə bir rəsmi müraciət və xahiş etmədilər, saymaz yana hərəkət etdilər. Həmçinin Qarabağdakı, əgər belə bir böhran var isə, həm Ermənistan rəhbərliyi Qarabağdakı separatist terrorçular, oradakı başçılara müraciət edərdilər ki, əgər sizdə böhran varsa, Azərbaycanı göndərdiyi Qızıl Aypara təşkilatının yüklərini qəbul etsinlər. Amma göründüyü kimi, Azərbaycanın humani sülhpərvər addımlarına da qarşı çıxırlar, yolları məhdudlərlə bağlayırlar. Ruben Vardanyanın terrorçu tərəfdarları yolu bağlayıblar. Azərbaycanlıqa qarşı etnik müstəvidə düşmənçilik bəyanatları səsləndirirlər, terrorçu bəyanatlar səsləndirirlər. Yəni, əgər humanitar bir problem olsaydı, onlar bu kimi işləri qəbul edərlər. Amma göründüyü kimi tamamilə onların İstəkləri siyasi bir və Azərbaycan da bu məqət şəkildə icazə verməyəcək və Azərbaycan cənazi dövrünü dərf edib, öz ərazisinə qanunsuz silahlı birləşmə, nədə hər hansı bir terrorçu qondarma rejiminin qalmasına gözümlü yanaşmayacaq. Məhəmməd müəllim, nəzərə alsaq ki, Fransa Avropa İttifaqının aparıcı dövlətlərindən biridir. Bu amil gələcəkdə Avropa İttifaqının ermənipərəst mövqedən çıxış etməsinə səbəb ola bilərmi? Ümumiyyətlə, Fransa əlbəttə ki, Avropa İttifaqının aparıcı dövlətlərindən biridir. Amma Fransa prezidentinin aparıcı siyasəti Avropa İttifaqının Cənubi Qafqaz siyasətinə ziddir. Çünki Azərbaycan Avropa İttifaqı arasında enerji təhlükəsi sayəsində memorandum imzalanır. Avropa İttifaqı Azərbaycanla siyasi iqtisadi enerji sahəsində çox ciddi şəkildə məsləhətlik qurub, yeni geopolitik nizamı Azərbaycanla koordinasiya edib və Avropa İttifaqı da Azərbaycanla Ermənistan arasında bir vasitəçidir. Amma Fransa bütün bu proseslərin üstünə xətt çəkir və erməni revanşist qruplarının mövqeyindən çıxış edir və həmçin Avropa İttifaqından kənar bir siyasət ortaya qoyaraq Cənubi Qafqazda möhkəmlənməyə çalışır. Amma hesab edirəm ki, Fransanın bu mövqeyini Avropa İttifaqı qəbul etməyəcək. Çünki Avropa İttifaqı konsensus müstəvidə idarə olunur və heç Avropa İttifaqının üzvləri Fransanın bu siyasətinə dəstək verməyəcəklər və hazırda əlbəttə ki, Fransanın bu sabotajçı siyasəti Brüsselin Ermənistanla Azərbaycan arasında vasitəçilik missiyasına kölgəsi var. Amma düşünürəm ki, bu növbəti perspektivdə Avropa İttifaqının ermənipərəst mövqeyi sərgiləməsinə gətirib çıxarmayacaq. Çünki qeyd etdiyim kimi Avropa İttifaqı monolit deyil və burada üz dövlətlər var və üz dövlətlərin bir çox Azərbaycanla strateji tərəfdaşdır. Həmçinin Avropa İttifaqının Cənubi Qafqazda öz geosiyasi maraqları var, həm geosiyasi həm geosiyasi və bu da Azərbaycanla uzunlaşır. Ona görə də Avropa İttifaqı pragmatik beynəlxalq hüququ rəhbər tutaraq Ermənistan Azərbaycan arasında sülh müqaviləsi istiqamətində öz obyektivliyini qoruyub saxlayacaq. Məhəmməd müəllim, əhatəli açıqlamalarınıza görə təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm. Çox sağ olun. Təşəkkürlər.
Əziz dinləyicilər, siz radiomuza telefon bağlantısında politoloq Məhəmməd Əsədullazadənin fikirlərini eşitdiniz. Bizi davamlı olaraq dinleyin, sağlıqlı qalın. İki il sizinle. İki il sizin için. 102.7 FM.